Xəbərlərə keçməmişdən öncə hər birinizdən xahişimiz zəhmət olmasa videonu maksimum bəyənin ki, erməni dığaları şikayət atmasınlar və hər kəs videonu bəyənsin ki, ən son xəbərləri sizlərə çatdıra bilək. Putinin kinayəli Qarabağ açıqlamasına Erdoğandan cavab. Rusiya Prezidenti Vladimir Putin hər dəfə kinayəli şəkildə Ermənistan Qarabağı Azərbaycan ərazisi tanıdıqdan sonra Rusiya çarəsiz qaldı dedikcə Türkiyə Cumhurbaşqanı Rəcəb Tayyib Erdoğan Azərbaycanla müttəfiqlik ruhuna uyğun olaraq Qarabağın işğaldan azad edilməsi uğurdur fikrini təkrarlayır. Türkiyə Cumhurbaşqanı son çıxışında bu mövzuya yeni fikirlərini əlavə etməklə toxunub, biz gücləndikcə bizə ümid bağlayan dostlarımızın da güvəni artır. Qarabağın işğaldan azad edilməsi bizə inamı artırdı. Keçmişlə müqayisədə çox fərqli və müsbət atmosfer var. Qarabağın işğaldan azad edilməsi bu abhavanı daha da gücləndirdi. Yeni Sabahaz xəbər verir ki, bu sözləri politolog Elxan Şahinoğlu qeyd edib. Erdoğan haqlıdır. Türkiyə bölgədə gücləndikdən və söz sahibinə çevrildikdən sonra Ankara Rusiyanın Azərbaycanın mümkün təzyiqlərini zəiflətdi və bu bizə 3 il ərzində işğala son qoymağa və ərazi bütövlüyümüzü tam bərpaya şərait yaratdı. O da həqiqətdir ki, Qarabağın azad edilməsi Türk dövlətləri arasında inteqrasiyanı gücləndirib. Böyük ehtimalla Erdoğan Qarabağın azad edilməsi müsbət abhavanı gücləndirib dedikdə bunu da nəzərdə tutub politoloq vurğulayıb. Əhalini sevindirəcək xəbər, pensiya və maaşlar. Dünya bazarında neftin qiymətinin yüksəlməsi Azərbaycana əlavə gəlirlər gətirir. Milyaz xəbər verir ki, bunu Trend və Milli Məclisin deputatı Vüqar Bayramov deyib. O qeyd edib ki, ilkin qiymətləndirmələr göstərir ki, dünya bazarında neft qiymətinin büdcədə nəzərdə tutulandan 10 ABŞ dolları yüksək olması Azərbaycana 2 milyard manata yaxın vəsaitin daxil olmasına səbəb olur. O vəsaitin bir qismi dövlət büdcəsinə, bir qismi də dövlət neft fonduna daxil olur. Bu, dövlət büdcəsindən daha çox vəsaitin sosial istiqamətdə daxil olmaqla müxtəlif istiqamətlərə yönləndirilməsinə imkan verir. 2022 və 2023-cü illərdə dünyada neftin qiymətinin baha olması sosial paketlərin dərinləşməsinə imkan verdi. Eyni zamanda, işğaldan azad edilmiş ərazilərin yenidən qurulmasına və milli təhlükəsizliyimizin gücləndirilməsinə daha çox vəsait ayırmaq mümkün oldu. Bu baxımdan neftin qiymətlərinin artması sosial istiqamətə daha çox vəsait ayırmağa imkan yaradır, deyə deputat əlavə edib. Qeyd edək ki, 2023-cü ilin dövlət büdcəsində neftin bir barelinin qiyməti 60 ABŞ dolları dəyərində nəzərə alınıb. Hazırda isə dünyada neft qiyməti 75 ABŞ dolları civarındadır. Kəlbəcərdə ağır qəza, ölən var. Kəlbəcərdə ölümlə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Dinin mətbuat xidmətinin Gəncə regional qrupundan bildirilib ki, bugün Kəlbəcər rayon polis şöbəsinə rayonun Qamışlı kəndi ərazisində yol nəqliyyat hadisəsi baş verməsi barədə məlumat daxil olub. Polis əməkdaşları hadisə yerinə gedərək müvafiq tədbirlər həyata keçirib. İlkin araşdırmalar zamanı məlum olub ki, Bakı şəhər sakini S. Rəhimov idarə etdiyi Əman markalı yük avtomobili ilə hərəkətdə olarkən idarə etməni itirərək çay yatağını aşıb. Sürücü hadisə yerindən ölüb. Faktla bağlı araşdırmalar davam etdirilir. Hər il Rusiyadan Ermənistana orta hesabla təqribən 5 milyard ABŞ dolları məbləğində pul köçürmələri edilir. Müqayisə üçün yazaq ki, Ermənistandan ABŞ-a ildə 250 milyon köçürülür, ABŞ-dan Ermənistana isə 100 milyon dollar göndərilir. Ermənistan hər il Rusiyadan aldığı təbii qaz və neftin qiymətlərinin nisbi ucuzluğu hesabına 2,5 milyard dollar məbləğində qənaət edir. Bu fərq enerji daşıyıcılarının dünya bazarlarındakı qiymətləri ilə Rusiyanın Ermənistanı satdığı neftlə qazın qiymətlərində yaranıb. Daha 3 milyard dolları Ermənistan Rusiyadan aldığı neft və təbii qazın təkrar ixracı hesabına qazanır. Sonuçda Ermənistan ildə Rusiyanın hesabına 10 milyard dollar xalis gəlirə yiyələnir. Ermənistana hamilik edən Fransa ötən ilin ortalarından bəri indiyədək, yəni 12 ay ərzində İrəvana 10 milyard dollar veribmi? ABŞ, Fransa və Avropa İttifaqının tolam yardımlarının həcmi də bu məbləğdən təbii ki, çox uzaqdır. Rusiya Federasiyasını qəzəbləndirən məqam da Moskvadan yararlanan İrəvanın qərbin təlimatları ilə davranaraq Moskvaya qarşı addımlar atmasıdır.
Rəsmi İrəvanın hərəkətləri Azərbaycan, Rusiya və Ermənistan liderlərinin 10 noyabr 2020-ci il tarixli üçtərəfli bəyanatının bir sıra bəndlərinin həyata keçirilməsinin mümkünsüzlüyünə gətirib çıxarıb. Bunu Rusiya Xarici İşlər Nazirliyinin sözçüsü Mariya Zaxarova deyib. İrəvanın üçtərəfli razılaşmaları tam yerinə yetirməyə imkan verməyən bir sıra hərəkətlərini qeyd etməyə bilmərik. Ermənistan tərəfinin üçtərəfli razılaşmaları pozaraq Laçın dəhlizindən Qarabağa silah tədarükü üçün istifadə etməsi və rəsmi İrəvanın erməni silahlı birləşmələrinin bölgədən tam çıxarılmasını təmin etmək istəməməsi duruma mənfi təsir göstərdi və bu, 2023-cü ilin sentyabrında silahlı toqquşmalara səbəb oldu, o bildirib. Rusiya Xarici İşlər Nazirliyinin rəsmisi vurğulayıb ki, nəqliyyat kommunikasiyalarının blokdan çıxarılması məsələsində məhz İrəvan dəfələrlə başnazir müavinlərinin həmsədirliyi ilə keçirilən üçtərəfli işçi qrupu vasitəsilə əldə olunmuş konkret razılaşmalara çıxışıya dondurub. O cümlədən Ermənistan tərəfi neçə aylardır 10 noyabr 2020-ci il tarixli yüksək səviyyəli bəyanatın 9-cu bəndinin müddəalarına əməl etməkdən boyun qaçıraraq, Azərbaycan və Ermənistan arasında dəmir yolu əlaqəsinin bərpası üzrə işlərin başlamasını mane olur, Mariya Zaxarova qeyd edib. O, daha sonra vurğulayıb ki, Hüsnü Moskva yaxın vaxtlarda Ermənistan və Azərbaycan arasında sülh müqaviləsi üzrə danışıqların növbəti mərhələsini təşkil etməyə hazırdır. Zaxarova bir sıra erməni siyasətçilərin Rusiyanın Ermənistan-Azərbaycan münasibətlərinin normallaşmasına kömək etmək səyləri və 2020-2022-ci illərdəki üçtərəfli sazişlərin ən yüksək səviyyədə səmərəsiz olması ilə bağlı iddialarını cavab olaraq bildirib. Bakı ilə İrəvan arasında əsirlərin mübadiləsinə dair son sazişlərin və Ermənistan-Azərbaycan sərhədinin delimitasiyası üzrə komissiyanın reqlamentinə dair razılaşmanın əhəmiyyətinə baxmayaraq, Rusiyanın məsləhətçi köməyi ilə üç liderin razılaşdığı real delimitasiya işləri 2021-ci ilin noyabrından hələlik işə salınmayıb. Avropa İttifaqının missiyasının gəlişinə görə Ermənistan tərəfi sərhəd zonalarında vəziyyəti sabitləşdirmək üçün kollektiv təhlükəsizlik müqaviləsi təşkilatı mexanizmlərindən imtina edib, Mariya Zaxarova qeyd edib. Rusiya Xarici İşlər Nazirliyi nümayəndəsinin sözlərinə görə yüksək səviyyəli liderlərin yuxarıda qeyd olunan qərarlarının icrasının dayandırılması bəzilərinin iddia etdiyi kimi Moskvanın siyasətinin deyil, İrəvanın hərəkətlərinin uyğunsuzluğunun birbaşa nəticəsidir. Bu çətin vəziyyətdən çıxış yolu göz qabağındadır. Rusiya tərəfinin bütün lazımi yardımı göstərməyə hazır olduğu, aktuallığı və faydalılığı dəfələrlə sübut edilmiş üstərəfli sazişlərin icrasına qayıtmaq Mariya Zaxarova vurğulayıb. Rusiya Xarici İşlər Nazirliyinin sözçüsünün dedikləri ilk baxışdan aydındır. Moskva bütün imkanlarından və siyasi potensialından yararlanaraq Cənubi Qafqazdakı mövqeyini qorumağa çalışmaqla yanaşır, Azərbaycanla Ermənistan arasındakı yekun sülh sazişinin imzalanmasına yönəlmiş prosesdə əsas vasitəsi olmağa can atır. Eyni zamanda rəsmi Moskva 2020-ci ilin noyabrın 10-da Rusiya, Azərbaycan və Ermənistan arasında imzalanmış istərəfli bəyanatın tarizə qovuşmasının qarşısını almağa çalışır. Ən az ona görə ki, Rusiya sülh məramlı kontingenti məhz və sadəcə bu sənəd əsasında Azərbaycan ərazisində hələ də qalıb. Daha dəqiq olsaq, sözü gedən sənədə görə Rusiya sülh məramlı kontingenti 2025-ci ilədək ölkəmizdə olacaq. Bununla belə, Rusiya sürəkli olaraq Ermənistana, daha doğrusu, baş nazir Nikol Paşinyana xatırladır ki, ermənilərin Moskvadan inciməyə heç bir haqqı yoxdur. Paşinyanın Azərbaycanın ərazi bütövlüyünü tanımasından sonra Qarabağlı ermənilərin təhlükəsizliyinin və hüquqlarının təminatının sual altına düşdüyünü vurğulayan Mariya Zaxarova siyasi tavtologiyaya varır. Nikol Paşinyanın tanıması Azərbaycanı nə narahat etməyib, nə də sevindirməyib. Ölkəmizin sərhəd toxunulmazlığı və ərazi bütünlüyü Dünya Birliyi tərəfindən tanınıb. Rusiya və Ermənistan BMT üzvləri olduğundan təbii ki, konseptual olaraq onlar da tanınmanı hələ 1990-cı illərdə rəsmiləşdirərək legitimləşdirmiş dövlətlər arasındadır. Təbii ki, üçtərəfli bəyanatın heç bir şərtinə əməl etməmiş Ermənistan rəhbərliyinin davranışı yaratmazdır, bölgədə gərginliyin və risklərin artmasına yönəlib. Üçtərəfli bəyanatın şərtlərinin tam əksəriyyəti artıq siyasi anaxronizmdir. Xan kəndindəki separatçı xunta ilə bağlı problemləri Azərbaycan tək başına həll etdi, ərazi bütövlüyünü bərpasına nail oldu və s. Sənədin sadəcə bir bəndi, Azərbaycanın qeyb regionları ilə Naxçıvanı birləşdirəcək Zəngəzur dəhlizi layihəsi ilə bağlı maddə yerinə yetirilməyib. Üçtərəfli bəyanata görə, həmin dəhlizin Ermənistan ərazisindən keçəcək hissəsində hərəkət təhlükəsizliyini Rusiyalı sərhədçilər təmin etməlidirlər. Bütün bunlar Rusiya Xarici İşlər Nazirliyinin Ermənistana ünvanlanmış sərt bəyanatının formasıdır.
Məzmun və mahiyyət başqadır. Moskva İrəvana açıq şəkildə bəyan edir ki, Ermənistanın MDB, Avrasiya İqtisadi Birliyi və Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatı sıralarını tərk etməsi ermənilərin maraqlarına cavab vermir. Yəni bu bəyanat əslində Kremlin Paşinyana ən ciddi xəbərdarlığı da sayıla bilər. Eyni zamanda Azərbaycanla Ermənistan arasında vasitəçilərsiz birbaşa iki tərəfli qaydada aparılmış danışıqlarla müzakirələr də ABŞ, Avropa İttifaqı və Fransa ilə yanaşı Rusiyanı da əndişələndirib. Sadalanan güclər Cənubi Qafqazdakı proseslərə təsir mexanizmlərini itirmək istəmirlər. Əksinə, onlar hadisələrə və proseslərə təsir rıcaqlarını daha da gücləndirmək, miqyasları artırmaq niyyətindədir. Washington, Brüssel və Moskva danışıqların formatlarının mübarizəsini aparırlar. Bu güclərin heç biri Bakı-İrəvan formatında birbaşa müzakirələrdə, xüsusilə də sülh sazişinin məhz vasitəçilər olmadan imzalanmasında maraqlı deyirlər. Fransa da təbii ki, vasitəçi olmasa da bu iddiadadır. ABŞ və Avropa İttifaqının rəsmi Bakıya təzyiq cəhdləri mahiyyət etibarilə Rusiyanın Ermənistana təzyiqlərinə bənzəyir. Zahirən belədir, çünki Ermənistan iqtisadiyyatı, təhlükəsizliyi və siyasəti hələ də əhəmiyyətli dərəcədə Rusiyadan asılıdırsa, Azərbaycanın ABŞ və ya Avropa İttifaqından heç bir asılılığı yoxdur. Bakıdan fərqli olaraq, İrəvan rudimentar diplomatiya ilə məşğuldur ki, bu da sülh prosesinə ciddi problemlər yaradır. Ermənistanın baş naziri Nikol Paşinyan asılılıqdan qurtulmaq istədiyini deyir, amma bir sahibi başqası ilə dəyişməyi müstəqil siyasətə yönəlmə sayır. Təhlükə də elə budur.